Sabahınız xeyir ATV Səhər tamaşaçıları. Bugün yolumuzu Bakının incisi adlandırılan Filarmoniya bağından saldıq. İnsana xoş əhval ruhiyyə bəxş edən yaşıllığı, təmiz havası, əsəbləri sakitləşdirən fəvvarələri və bağ boyu səslənən həzin musiqi sədaları buranı paytaxt sakinləri və şəhərimizin qonaqları üçün hər zaman maraqlı məkanlardan biri edib. Siz də elə bugünə olan istirahətinizi Filarmoniya bağında gəzinti ilə başlaya bilərsiniz və elə mənim kimi ən yaxşı istirahət mütaliə etməkdir deyirsinizsə, kitabınızı əlinizə alıb, əyləşib bir kənarda oxuya bilərsiniz. Filarmoniya bağı eyni zamanda bir sıra filmlərin müəyyən epizodlarının çəkildiyi məkan olub. Məsələn, məşhur Gün Keçdi filminin qəhrəmanlarının qartopu oynama səhnəsi burada çəkilib. Əli və Nino filminin qəhrəmanlarının bağda oturub söhbətləşməyi də burada ekran həyatı yaşayıb. Sanırım seni seviyorum Alihan. Bir prenses olmama rağmen. Belki de uzun süre öyle kalmaz. Nasıl yani? Evlenince prenses ünvanını kaybetmiyor musun? Elə söhbət filmlərdən düşmüşkən, Filarmoniya bağındakı gəzintidən sonra gözəl bir film izləmək istəyənlər üçün də təkliflərimiz olacaq. Əgər fantastika, thriller, döyüş janrını sevirsinizsə, o zaman bugün Labirintdə Qaçan, Ölümə Qarşı Dərman adlı filmə bilet ala bilərsiniz. Axşam teatra gedib tamaşa izləmək istəyənlər üçün də maraqlı təkliflərimiz var. Bugün Akademik Milli Dram Teatrında nümayiş olunacaq Xanuma və Rus Dram Teatrında nümayiş olunacaq Sunset Bulvarı tamaşasına bilet alıb istirahətinizi təşkil edə bilərsiniz. Tamaşalar saat 19:00-da başlayacaq. Şənbə və bazar istirahətini teatra gedib tamaşa izləyərək keçirmək istəyənlərin nəzərinə çatdıraq ki, Akademik Milli Dram Teatrında yazıcı dramaturq Hüseyn Bala Mirələmovun Axirətdən gələn zəng piyesi əsasında səhnələşdirilən Vəsiyyət tamaşası. Gənc Tamaşaçılar Teatrında Hortdanın Cəhənnəm məktubları, Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrında Min bir gecə və Azərbaycan Dövlət Musiqili Teatrında Mən dəyərəm min cavana, Baladadaşın toy hamamı tamaşaları nümayiş olunacaq. Balaca tamaşaçılar üçünsə Gənc Tamaşaçılar Teatrında nümayiş olunacaq Göyçək Fatma və Akademik Milli Dram Teatrında səhnələşdiriləcək Qaraca qız tamaşaları gözəl seçim ola bilər. Bölgələrimizə gəlincə bugün Gəncə Dövlət Dram Teatrında Ofeliya Mədət qızının Sevgi ölmür tamaşası teatr sevərlər üçün nümayiş olunacaq. Mən Ofeliya Mədət qızının Sevgi ölmür əsərində Lalə obrazını canlandırıram. Hərçənd ki, bu obraz biraz mənfi obrazdır. İki gəncin arasına, sevgisinin arasına girən bir qız mənə elə gəlir ki, düzdür, əldə heç nə eləyə bilməsə də, amma öz deyək ki, öz rolunu, öz oyununu axıra kimi davam elətdirir, amma nəticəsi də yəni heç bir şey olmur. Bizim Sevgi ölmür tamaşasına təşrif buyursunlar, baxsınlar. Şekspir deyirdi, həyat bir səhnədir, insanlar da onun aktyorları. Hər birinizə öz rolunuzu gözəl ifa etmək və həyat deyilən bu səhnədə müsbət qəhrəmanlarla qarşılaşmağınız arzusu ilə sağollaşırıq. Salamat qalın.